Mayın 15-dən Bakı Ekspo mərkəzində başlayan yubiley 25-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi və 13-cü Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı sərgisi bu gün yekunlaşır. Keçən ilə müqayisədə bu il sərginin ekspozisiya sahəsi artıb. Sərgi kompleksinin tarixində ilk dəfə olaraq 3-cü zal açılıb. İştirak edən şirkətlərin və ölkələrin sayında da artım qeydə alınıb. Ümumilikdə bu il 40-dan çox şirkət sərgidə debüt edir. İştirakçıların 70%-ni xarici şirkətlər təşkil edir. Bu il sərgidə iştirak edən yerli şirkətlər öz məhsulları ilə yanaşı nəhəng kənd təsərrüfatı texnikalarını da nümayiş etdirir. Ötən il lizinq fəaliyyəti ilə bağlı həyata keçirilən islahatlar nəticəsində fermerlərə dövlət dəstəyi artıb. Bu illəri sərginin təşkil etdiyi ərazi təxminən 12.600 kvadratdır. Bu da ötən illər nisbətən 20% çoxdur. Şirkətlərin sayı da həmçinin bu illər 440-dan artıq şirkətlər, xarici şirkətlər də, həm yerli şirkətlər də bu sərgidə iştirak etmiş və artıq bütün şirkətlər texnikanın alınmasında, damazlıq heyvanların alınmasında qərarı yalnız fermer verir. Yəni fermerin istəyindən asılı olaraq o istədiyi texnikanı əldə edə biləcəkdir və dövlət bununla yanaşı öz subsidiyalaşma siyasətini, tədbirlərini həyata keçirir. Sərgi həm də Azərbaycanda distributorluğu olan və artıq uğurlu biznes qurmuş xarici şirkətləri də bir araya gətirib. Bu il qida sənayesi sərgisində iştirak edən 19 ölkədən İtaliya, Türkiyə və Şri-Lanka milli stendlərlə çıxış edir. Sərginin ekspozisiyası 2 zalda təqdim olunur. Meyvə tərəvəzlər üçün avadanlıqlar, metal konstruksiyalar, markalama avadanlıqları kimi xidmətlərin geniş çeşidi də təqdim olunur. Soğuk avadanlıq icra edirik, quraşdırmasını yapıyoruz. Yaklaşık 8 yıldır Azərbaycanda çalışmalarımız var. Yeni müştərilərlə tanışmaq, eski müştərilərimizi tekrar kendimizə hatırlatmaq və yeni müştərilərlə tanışaraq iş hacmimizi və Azərbaycana olan ortaklığımızı geliştirmek. Kaspian Agro sərgisi tarixinin ən geniş miqyaslı tədbirini həyata keçirir. Sərgidə dünyanın 26 ölkəsindən 240 şirkətin nümayəndələri iştirak edir. Suvarma sistemləri, istixanalar üçün avadanlıqlar, heyvandarlıq sahəsi üçün avadanlıqlar, kənd təsərrüfatı texnikasının geniş çeşidi təqdim olunur. Azərbaycan önəmli bir piyasa, yeni-yeni gelişiyor. Bir de Özbekistan, Kazakistan gibi Türkiye Cumhuriyetleri buradan ulaşım da mümkün. Hem burada dostlarımızla tanışalım. Azərbaycanda çünkü çok aktif bir tarım faaliyeti var. Özellikle modern seracılık olarak. Türkiye'den daha fazla kapalı alana sahip Azərbaycan. Bir de burada muhtemel müşterilerimizi buluşmak için buraya geldik. İki gün ərzində sərgini 9000 nəfər ziyarət edib ki, onların da 15%-ə yaxınını xaricilər təşkil edir. Bu da sərgiyə olan marağın göstəricisidir. Bu il təqdimat daha gözəl idi. Əvvəl çox az məlumat verilirdi, indi daha çox məlumat verilir və indi görürəm ki, hər şirkət artıq xaricdə işlədiyi nümayəndələri də Azərbaycana dəvət edir. Bu gözəldir. Bir var bizimkilərdən eşitmək, bir olan özlərindən bunu eşitmək. Mən bu cəlb elədi açığı. Ənənəvi olaraq 5-ci dəfədir ki, bu sərgidə iştirak edirəm. Sərgi hər il fərqli məhsullarını təqdim edir və bu məhsulların içində bu il sevindirici haldır ki, bu kənd təsərrüfatında istehsal oluna biləcək min texnikalar daha çox. Qeyd edək ki, eyni platformada daha 2 sərgi də fəaliyyət göstərir. Qafqaz Beynəlxalq Mehmanxana, restoran və supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgisində mətbəx avadanlıqları, mehmanxana, restoranlar üçün peşəkar soyuducu avadanlıqlar nümayiş etdirilir. Xəzər Beynəlxalq Qablaşdırma, Tara, Etiket və Poliqrafiya sərgisinin ekspozisiyası da maraq doğurub. Burada yerli, eyni zamanda xarici şirkətlər qablaşdırma və markalama avadanlıqlarını təqdim edirlər. Nailə Həsənova, Rüfət Ələkbərov, Rəşad Ağamalıyev, CBC.